Siyasətdə dövlət adına ayrılan pullar başçı tərəfindən mənimsənilib. TV7 Azərbaycana məlumat verən rayon sakini Vahid Səfərov bildirir ki, ümumiyyətlə bu rayonda icra başçısının varlığı ilə yoxluğu bilinmir. Vahid Səfərov bildirir ki, bizim rayon elə bil ki, Allahın da yadından çıxıb. İcra başçısı nə etsə, necə etsə, bir söz deyən yoxdur. Hətta bizim rayonda olan problemləri işıqlandırmaq sanki jurnalistlərin də marağında deyib. Nə qədər olub ki, ayrı-ayrı saytlara yazmışıb. Xeyri olmayıb. Biz TV7-də Azərbaycan vasitəsilə ölkə rəhbərliyinə müraciət edirik. Siyasətə xalqın dilindən anlayan başçı yollayın. Yoxsa bu cəmaatın əsəbləri tarıma çəkilib. Qeyd edək ki, daxil olan müraciətdə bir sıra ittihamlar da səslənib. Həmin olaylardan xəbərsiz olduğumuzdan yayınlaya bilmədi. TV7-də Azərbaycan olaraq əlavə araşdırmalarımız olacaq, bizi izləyin. İddia olunanlarla bağlı bütün maraqlı tərəfləri dinləməyə hazırıq.